Dünyada artık pandemiya yoktu ama Azerbaycan'da pandemiya esas götürü sərhədi bağlamak düzgün değil. Çünkü bayağı bildiğim kimi ülke sərhədlerin bağlanması, yani dünyaya integrasiya eləmək istiqamətində vətəndaşlara mani olma, bu vesaire formada insanların etraf ülkelerle alakasını bu formada kesmek için Milli Meclisi, hakimiyetin çok ciddi bir argümenti olmalı. Sərhədlərin bağlanması məsələsi Azərbaycan Respublikasının parlamentinə daxil olan məsələdir. Bu fikirləri Kanal 13-ün hüquq işığında verilişində çıxışı zaman hüquqşünas Cəmal Bağırzadə söyləyib. Dünyada artıq pandemiya yoxdur. Amma Azərbaycanda pandemiyanı əsas götürüb sərhədli bağlı saxlamaq doğru deyil deyə o əlavə edib. Deməli, sərhədlərin bağlanması. Bildiyimiz kimi sərhədlərin bağlanmasını işinə, sərhəd rejiminə Milli Məclis baxır. Yəni o bir avasıda Azərbaycan Respublikası Parlamentinin səlahiyyətinə daxil olan bir məsələdir. Sərhəd rejiminə Milli Məclis baxır. Digər bir tərəfdən Azərbaycan Respublikası Konstitusiyasında hüquqların məhdudlaşdırılmasına yol verilir ancaq hansı hallarda? Hansı hallarda? Bəli, pandemiya dövründə, pandemiya bütün dünyada yayılan bir xəstəliyə deyilir. Ölkənin içində əgər bir ölkənin içində əgər xəstəlik varsa, o epidemiya adlanır. Bütün dünyada isə bu pandemiya adlanır. Dünyada artıq pandemiya yoxdur, amma Azərbaycanda pandemiyaya əsas götürüb sərhədi bağlamaq düzgün deyil. Çünki bayaqdır bildiyim kimi ölkə sərhədlərinin bağlanması, yəni dünyaya inteqrasiya eləmək istiqamətində vətəndaşlara mani olma, bu vesaire formada insanların etraf ölkələrlə əlaqəsini bu formada kəsmək üçün Milli Məclisi, hakimiyyətin çox ciddi bir argumenti olmalıdır. O argumenti təkcə bir təbibin, bir iki nəfər göstərişi ilə sadəcə olaraq heç bir müzakirə aparılmadan, əsaslandırmadan insanların quru sərhədinin, sərhədlərin bağlanması təkcə bizim insanların yox, eyni zamanda xarici insanların da bizim ölkəmizə artıq 3-4 ildir xarici ölkələr quru yollarla bizim ölkəmizə gəlib, bizim ölkəmizlə tanış ola bilmirlər, bizim ölkəmizdə yəni inteqrasiya elə bilmirlər, biznes qura bilmirlər, insanlarla əlaqə saxlaya bilmirlər, qohumlar qalıb xaricdə, bizim qohumlar gedə bilmirlər, məsələn, belə götürək müalicəyə və s. Bu bağlanması əsasdır. Bu insanların müstəqil yer dəyişməsinə mani olan bir haldır. Artıq 7 ildir Azərbaycanda Bakının mərkəzində deməli keçirilən yarışlar. Bəli, bu yarışlar, bu yarışların keçirilməsi əlbəttə bizim həm Bakı əhalisinin, həm insanların istirahatına mani olur, həm insanların deməli əsəblərini oynayır. Bunu əgər bir iqtisadi bir əsası varsa, tutaq ki, bunun çox iqtisadi əhəmiyyəti var. Pul gəlir. Əgər pul gəlirsə, onu da götürə böyük bir zavodu Bakı şəhərinin ortasında böyük bir zavodu. Tüstülər də bütün şəhərə yayılsın, Baksovetdə. Deyək ki, biz pul qazanırıq. Şəhərin mərkəzində belə bir iri beynəlxalq miqyaslı yarışlar keçiləndə mənə elə gəlir ki, xalqın deməli razılığı olmalıdır.